Təməli ötən ilin sentyabrında qoyulan Qobu Park 2 yaşayış kompleksi məcburi köçkünlər üçün salınmış 106-cı qəsəbədir. Bu kompleksdə 1, 2, 3 və 4 otaqlı olmaqla ümumilikdə 1300 mənzil var. Ötən gün Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın açılışını etdiyi kompleksdə ilk mənzil şəhid ailəsinə təqdim olunub. Bütün məişət avadanlıqları ilə təchiz olunan 4 otaqlı mənzilin sahibi Fəridə Cabbarova təəssüratlarını ATV xəbərlə bölüşdü. Mənim mənzilimin ilk qonağı cənab prezidentimiz İlham Əliyev və onun xanımı birinci vitse prezidentimiz Mehriban Əliyeva açdığı üçün İki qat sevinc oldu mənim üçün, həm evlatlarım üçün, nəvələrim üçün. Dünəndən bizim telefonlarımız susmur, hər kəsin təbriki, hamı bizim sevincimizə qoşulur. Fəridə Cabbarova dövlət başçısının və birinci xanımın ona göstərdiyi diqqəti isə belə ifadə edir. Rövşən müəllim bizim şəhid ailəsi olduğumuzu deyəndə hər ikisi hiss elədim ki, sanki bir həyəcan hissi keçirdilər və mən uşaqlarımı necə böyütməyim barədə, onlar neçə yaşındadır ataları şəhid olanda, mən bir dəfə gözümü qaldırıb baxdım ki, Mehriban xanımında İlham Əliyevində gözləri dolub. Yəni, insan nə qədər, bəzən heç öz yaxının sənin dərdinə çövrələ bilmir. O bizim dərdimizə sanki bizlə dərd ortağı oldu bir anlıq. Gözləri də yaşardı. Heç bir dövlətin prezidenti, xanımı bu qədər ailələrlə səmimi olmur. Xatırladaq ki, ailə ilə söhbət zamanı dövlət başçısı və xanımı şəhid oğlunun toyuna da dəvət edilib. İlk görünə kimi xeyirli olsun. Xeyir işlər eləyəsiz. Belə bacım da dedi ki, balaca oğlu evə görə toy eləyə bilməmişik. Bu 29 yaşa gəlib çatıbdır. Bir təklif də verdik ki, biz məmun olardıq ki, o oğlanın toyunda iştirak eləyəsə olar da məmuniyyətlə qəbul elədilər. Lazım olan adamlara göstəriş verdi ki, əlaqə saxlayırsınız, o toyun tarixini bizə deyirsiniz, biz iştirak eləyəcəyik. Ölkə prezidentinin və birinci xanımın bizim məclisimizdə iştirak eləməyini qəbul eləməsi. Bu sevinci dillə də bəlkə izah eləmək olmaz. Qeyd edək ki, 1300 ailənin yaşayacağı Qobu Park 2 yaşayış kompleksində məktəb, uşaq bağçası, ticarət mərkəzi, tibb məntəqəsi və digər yaşayış üçün bütün lazımı şərait yaradılıb. Hazırda Qobu Park 3 yaşayış kompleksində də tikinti işləri sürətlə davam etdirilir. Bu yaşayış komplekslərinin inşası Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə həyata keçirilir. Zümrüd Tahir qızı Xəyyam Nizamoğlu, ATV xəbər.